Bərdədə 5 otaqlı fərdi yaşayış evi yanıb. Hadisə şəhərin Mahid Cəfərov küçəsində qeydə alınıb. Rayon sakini Əli Bağırova məxsus bir mərtəbədən ibarət yaşayış evi içərisində olan əşyalarla birlikdə yanaraq külə dönüb. Səhər-səhər saat 10 alardı, 11 işləyərdi. Oğlum zəng elədi ki, gəlinim zəng elədi ki, bəs ata 50 balistaya göndəriblər, gecə gəlib skor aparıb. Geçmişik banisa deyir. Deyim, gəlim dedi, yox, gəlmə, get bizə. Mən də buradan taksi tutdum, gəlin də mənlə getdi, Dalqabaq getdi. Getdi, evə çatmamış 15 dəqiqə olardı. Zəng elədilər ki, eviniz yanır. Nədən yanıbdır? Nədən yanıb, bilmirəm. Elə bir qəsdlə yandırıblar, bilmirəm. Nə işıqdandır, nə qazdandır, ev bax, deyə belə külə dönüb. Dərhal hadisə yerinə yanğın söndürənlər cəlb edilib, alov ram edilib. Yanğın zamanı evdə heç kim olmayıb. Səhər-səhər saat 10 idi, 11 arası belə evimiz yanır. Zəng elədilər ki, eviniz yanır. Atam zəng elədilər ki, sardaydınız. Mən həmən vaxtda yolun qıranda, Quzanlı yolunda qarta satırdım. Mənə zəng elədi ki, atam bala qaş, tez durma gəl, bəs evimiz yanır. Həmən momentdə atamdan soruşdum, evdəydiniz, siz deyir, yox bala, biz getmişdik. 15 dəqiqədən sonra evimiz alışda yanır. Da bilmirik nədən yanıb. Tox çəkili, taxlı olub, nə bilim, kaladeni, hər şey atam deyir ki, çəkmişik. Hadisənin hansı səbəbdən baş verdiyi hələ ki məlum deyil. Faktla bağlı araşdırma aparılır. Mirqəmər Mənsimova, Şamxal Cəlliloğlu, Səs TV, Bərdə.